Beatles 60-cı illərin ən məşhur, öz dövrünə görə inanılmaz dərəcədə şöhrət qazanmış rock qrupu. Qrup öz ifa tərzi ilə, öz mahnıları ilə rock-pop musiqisini kökündən dəyişir. Liverpool şəhərindən olan bu 4 gəncin yaratdığı qrup 20-ci əsrin musiqi tarixində ən yüksək zirvədə qərar tutur. Dövrün gənclərinin pərəstişgahına çevrilir. Amma onlardan birinin payına tamaşaçı sevgisi də, istedad da digərlərindən daha çox düşür. Elə onu öldürən də pərəstişgahlarından birinin yerə göyə sığdıra bilmədiyi sevgisi olur. 1980-ci il, soyuq bir dekabr axşamı, saat 22:45, Manhattanın tarixi binası, Dakota'nın qarşısında küçədə güllə səsləri eşidilir. Ardınca ikinci, sonra üçüncü, dördüncü. Xanımı Yoko bəkdən qışqırmağa başlayır. Qan içindəki Joe özü isə möcüzə nəticəsində bina nəzarətçisinin kabinəsinə qədər sürünür və məni vurdular, deyə bilir. Polis hadisə yerinə təcili yardımdan əvvəl gəlir. Elə müğənnini xəstəxanaya da polis maşınında çatdırırlar. Amma onu xilas etmək mümkün olmur. Gecə yarısı şəhər xəstəxanasının həkimi onun öldüyünü bildirir. Johnun cəmi 40 yaşı var. Yaradıcılığının ən gözəl çiçəklənən vaxtındadır. O necə ölə bilər axı? Hamı şokdadır. Yerdə uzanan adam məşhur musiqiçi, şair, bəstəkar, ifaçı, keçmiş Beatlesçi John Lennon özüdür. Polis 5 əl atəş açıldığını müəyyən edir. 38 kalibr ölçülü güllə yaxın məsafədən atılmış, 4-ü hədəfə dəymişdi. Hadisəni araşdıranlar çox vaxt qatillə qurbanı bir-biri ilə müqayisə edirlər. Onların arasında paralellər aparırlar. Amma bu qətiyyən doğru deyil. John Lennon çox xarizmatik bir adamdı, qeyri-adi idi, istedadlı idi. Digəri isə Georgia ştatından olan özünə qapalı bir oğlan idi. Nə xüsusi bir istedadı vardı, nə də konkret həyat amalı. Qəribədir. Onun haqqında istintaqa ifadə verənlərin hamısı yaxşı rəy verirlər, yaxşı oğlandı, deyirlər. Bəlkə doğrudan da yaxşı oğlan idi. Amma elədiyi əməl faciəyə göz qabağında idi. Adını 20-ci əsrin ən istedadlı musiqiçiləri siyahısına yazdırmış John Lennon'un qeyri-adi qaynar fırtınalarla dolu həyatına bir anda nöqtə qoyulmuşdu. John Lennon, əfsanəvi Beatles qrupunun yaradıcılarından biri. Altmışıncı illərdə Beatles dünyanın ən böyük rock qrupu idi. Məşhurluğunun zirvəsində olan bu gənclərin cəmiyyətə təsir gücü görünməmiş dərəcədə idi. Beatles dövrün gəncləri ilə o zamana qədər heç bir musiqi qrupunun danışmadığı dildə danışırdı. Onlar insanlara təkcə musiqi ilə yox, həm də sosial, siyasi və mədəni planda ən müxtəlif üsullarla təsir edirdilər. 60-cı illərdə baş verən hər şeyin məhək daşı onlar idi. Mahnıları dillərdə dolaşır, musiqi albomları göz qırpımında satılır. Bütün gənclər onlara pərəstiş edir, qastrol səfərləri ara
inadlısa pərəstiş edən milyonlarla Amerikalı uşaq arasında Mark David Chapman adlı utancaq, qapalı bir yeni yetmə də var. O, John Lennon'a xüsusi rəğbət bəsləyir. Beatles'ın çiçəklənmə dövründə qrup üzvləri bəzən açıq şəkildə narkotik və psixotrop maddələrdən istifadə etmələrindən danışırlar. Pərəstiş etdiyi musiqiçilər kimi Chapman də bu yasaq maddələrlə eksperimentlər aparır. Amma 71-ci ildə Chapman tövbə edir, dinə qayıdır. Narkotik kimi rock'n'rollu, dolayısıyla Beatles'ı və John Lennon'u da rədd edir. Kilsəyə gedir, dua edir. Amma bu dindarlığı cəmi bir il çəkir. İçində inancı və daxili səsi, pərəstişkarı olduğu John Lennon'a olan duyğuları boğuşur. Dostlarının dediyinə görə, Chapman'ı daha çox Lennon'un God, Allah mahnısı narahat edir. Hər şeyi inkar etdiyi bu mahnısında müğənni İsa Peyğəmbərə də inanmadığını deyir. Onun hitə çevrilən başqa bir mahnısında isə deyilir ki, təsəvvür edin ki, nə ölkələr var, nə də din. Chapman hətta bu mahnının sözlərini özünə məxsus şəkildə dəyişib oxuyur. Təsəvvür edin ki, John Lennon ölüb. Üstəlik, o ərəfədə John Lennon'un bir açıqlaması ona lap çox toxunur. Hadisə 66-cı ildə baş verir. Səfərlərin birində John Lennon Amerikalı jurnalistlərdən birinin ayaqüstü sualına cavabında bir cümlə işlədir. Biz indi İsa Peyğəmbərdən də məşhuruq, deyir. İctimaiyyətin reaksiyasını düşünmədən dediyi bu bir cümlə onun əleyhinə istifadə edilən ən böyük əks argumentə çevrilir. I wasn't knocking it or putting it down, I was just saying it as a fact. And it sort of, it is true, especially more for England than here. Saying that we're better or greater. Söz kontekstdən çıxarılaraq dəyişdirilir. Cavanından yaşlısına qədər dini etiqadı olan böyük bir kütlə bu sözü belə qəbul edir. Demək istəyir ki, mən İsa'dan böyüyəm, mən Allah'dan böyüyəm. Bu kafirlikdir, onun belə deməyə nə haqqı var? Televiziya və radio aparıcıları bu qaralama kampaniyasında xüsusi fəallıq göstərirlər. Amerikanın dinin güclü olduğu cənub ştatlarında etirazlar başlanır. Qrupun albomları nümayişkəranə şəkildə yandırılır, şəkilləri cırılır. Nəticə isə dəyişmir. Beatles onsuz da məşhur idi. Amma bu hadisə qrupun taliyində qırılma nöqtəsi olur. Beatles qastrollara son qoyur, yeni albumlar yazılmır. Lennon və Beatles'ın yolları da elə bu zaman ayrılır. Bir müddət tərəddüd içində yaşayan Lennon, Yapon əsirli rəssam və müğənni Ona ilə tanış olur və həyatını da, yaradçılığını da onunla birləşdirir. Clear in my heart. 60-cı illərin sonlarında Beatles bir-birinin ardınca gələn uğursuzluqlarla yıxılır, daxili problemlər, anlaşılmazlıqlar yaşanır. Əvvəlki şöhrətini də yavaş-yavaş bitirir. 1969-cu ildə John Lennon'un qrupdan getməsi ilə Beatles demək olar ki, çökür. Bir il sonra Paul McCartney qrupdan ayrıldığı gün isə qrupun sonu olur. Ayrıldıqdan sonra qrup üzvləri bir neçə layihədə birlikdə işləsələr də ciddi mənada bir araya gələ bilmirlər. Beləliklə də 60-cı illərin ən böyük musiqi hadisəsi. Beatles əfsanəsi bitir. Lennon xanımı Yoko Ono ilə özünün solo karyerasına başlayır. Bir il sonra cütlük New York'a köçür və əfsanəvi Dakota Apartments-də yerləşir. Dövrün ən məşhur incəsənət xadimləri, rəssamlar, musiqiçilər, aktyorlar məhz burada yaşayırdı. Görünür, Lennon həyatında ciddi dəyişikliklər etməyin vaxtı çatdığını hiss edir və təmiz hava üçün nəfəsli olaraq Amerikanı seçir. New Yorkda onları problemlər gözlədiyini ağıllarına belə gətirmirlər.
Bu şəhərdə onlar həm siyasi, həm də musiqi sahəsində şöhrət qazanırlar. Onların Vietnam müharibəsinin ən qızğın zamanında müharibə əleyhinə aktiv fəaliyyəti Amerika hökumətinin diqqətini cəlb edir və qəzəbləndirir. 1970-ci ildə Vaşinqtonda müharibə əleyhinə yürüşün iştirakçıları gözlənilmədən bir ağızdan onun Give Peace a Chance, Sülhə şans verin mahnısını oxumağa başlayırlar. Bu mahnı müharibə əleyhinə hərəkatın himninə çevrilir. Bir qədər əvvəlsə onun Oishal mahnısı da vətəndaş hüquqlarının himni olmuşdu. Lennon artıq ictimai xadimə çevrilir, dövrün ictimai siyasi fəalları ilə yaxınlaşır. Onun bu yöndəki fəaliyyəti 70-ci illərin başlanğıcında Amerika hökumətini John Lennon-a qarşı köklüyür. Musiqiçini susturmaq üçün ona qarşı kampaniya başlanır. Onun 72-ci ildə prezident seçkisinin əsas elektoratına, gənclərə ciddi təsir edə biləcəyindən narahat olurlar. Onu addım-addım izləyirlər, telefonlarını dinləyirlər, əməlli başlı əks kəşfiyyat əməliyyatı aparırlar. Lennonun 68-ci ildə Londonda marihuana satdığına görə həbs edilməsini əsas gətirərək ölkədən deportasiya edilməsi məsələsi gündəmə gəlir. Və 72-ci ilin martında vizası ləğv edilir. Məhkəmə başlanır. Az sonra Watergate qalmaqalı səbəbindən prezident Nixon istefa verməyə məcbur olur. 1975-ci ildə deportasiya cəhdinin arxasında Nixon hökumətinin siyasi maraqlarının dayandığı sübuta yetirilir və John Lennon hökumətə qarşı məhkəmə prosesinə qalib gəlir. Bir il sonra isə vətəndaşlıq alır. Bununla belə cəmiyyətin nəzər diqqətindən yayınmağa üstünlük verir. Gizlənmir, sadəcə özünü ailəsinə və oğlunun tərbiyəsinə, eləcə də mahnılarına həsr edir. Amma əvvəlki şöhrətini itirmir. Əksəriyyət vaxt küçədə piyada gəzir və ona yaxınlaşıb imza istəyən insanlara gülümsəyir. 80-ci ilin noyabrında Lennon Ono ilə birlikdə hazırladığı Double Fantasy albumunu buraxır. Çoxları onun yaradıcılığında yeni mərhələnin başlandığına inanır. Axı 40 yaşı yenicə tamam olub, hər şey irəlidədir. Son müsahibəsində o özünü New Yorkda olduqca azad və təhlükəsiz hiss etməsindən danışır. Parkda gəzirəm, kinoya, restorana gedirəm. Əlbəttə, insanlar yaxınlaşır, salam verib görüşür, avtoqraf istəyir, amma dalımca düşüb zəhləmi tökmürlər. Bu cümlə son müsahibəsinin bəlkə də ən ağrılı hissəsidir. Bu cümləni çox sevdiyi şəhərdə cəmi bir neçə saat sonra öldürüləcəyini bilmədən deyir. On the night he shot John Lennon, Mark David Chapman was just 25 years old. It had been 25 years. Qatil Mark David Chapman bir kənarda oturub, dövrün məşhur yazıçısı Selinger'in Çovdarlıqda Uçurumdan Qoruyan əsərini oxuyur. O neçə illərdir ki, bu əsərin müptəvasıdır. Hətta həmin dövrdə Gülşənişin həyat tərzi sürən əsərin müəllifi Selinger'ə məktub da yazıb, poçtla göndərib. Sonralar özü müsahibələrinin birində deyəcək ki, həmin dövrdə bu əsəri oxumaqdan az qala dəli olmaq dərəcəsinə çatmışdı. 1979-cu ilin sentyabrından 80-ci ilin dekabrına, yəni Lennonun qətlinə qədər qatil masaüstü təqvimində bir-birindən dəhşətli qətl ssenariləri qeyd edir. Yazır, pozur, ölçür, biçir. Sonralar özünün həbsxanadan verdiyi müsahibəsində o deyəcək ki, həmin dövrdə başımın içi hərbi əməliyyatların getdiyi döyüş meydanı kimi qaynayırdı. Nə elədiyimi özüm də bilmirdim.
92-ci ildə jurnalist Larry King Chapman-dan həbsxanada müsahibə alacaq. Mark, why are you blaming a book? I'm not blaming a book. I blame myself for crawling inside of the book, and I certainly want. Hisslərini cilovlaya bilməyən Chapman oktyabrda sonuncu iş yerindən çıxır, aşıb daşan qəzəblə 38 kalibr ölçülü silah alır. Oktyabrın 29-unda Nyu-Yorka uçur. Hesab edir ki, heyran olduğu Lennon ona xəyanət edib və bunun qisasını almaq lazımdır. Musiqiçinin yaşadığı məşhur Dakota-ya gəlir və qurbanını gözləməyə başlayır. İstintak zamanı məlum olur ki, qatilin alternativ qurbanlar siyahısı da varmış. Yəni, əli John Lennon-a çatmasaydı, hər hansı bir məşhuru, televiziya aparıcısı Walter Cronkite-ı, jurnalist Johnny Carson-ı, aktyor Marlon Brando-nu, mərhum prezident Kennedy-nin xanımı Jacqueline Kennedy-ni öldürəcəkdi. Çünki məqsəd diqqəti üzərini çəkmək idi. Amma planda ilk sırada Lennon gəlir. Dekabrın 6-sında Chapman müğənninin evinin qarşısında fanatlar qrupuna qoşulur. Sonrakı iki günü burada qurbanını gözləməklə keçirir. Dekabrın 8-sində Lennon xanımı ilə birlikdə səs yazma studiyasına getmək üçün evdən çıxır. Fanatlar ona yaxınlaşır, şəkil çəkdirən kim, albom imzaladan kim. Chapman də səssizcə yaxınlaşır və sonuncu albomunu Lennona uzadır. Lennon nəzakətlə, imzalamağımı istəyirsiniz, soruşur. O, başı ilə təsdiqləyir. Qələminiz var? Qatil yenə dinmir və qələmi səssizcə ona uzadır. Musiqiçi albomu imzalayır. Bu zaman təsadüfən orada olan bir fotoqraf bu anı əbədiləşdirir. Bir neçə saat sonra öldürüləcək Lennon qatili üçün albom imzalayır. Başını qaldırır, qatilinin gözünün içinə baxır. Vəssalam, başqa bir şey istəmirsiniz ki? Sanki bu adamın nə məqsədlə yaxınlaşdığını intuitiv olaraq hiss edir. Lennon maşına oturub gedir. Hamı dağılışır. Chapman isə kənarda oturub səbirlə 2 saat yarım gözləyir. Axşam Lennonun limuzinini görəcək yerindən qalxır və onlara yaxınlaşır. Öncə Yoko maşından enir, ona fikir vermədən yanından keçib gedir. Ardınca Lennon enir, Chapman-ı görür. Yəqin ki, bir neçə saat əvvəl imza verdiyi gənci xatırlayır. Ona tərəf gülümsüyüb keçir. Bu zaman Chapman silahını çıxarır və onun arxasınca 5 əl atəş edir. Birinci güllə binanın pəncərəsinə dəyir. Sonrakı 2 güllə Lennonun kürəyinə, ikisi isə çiyninə dəyir. Ölümcül yaralanan Lennon səndələyərək gözünü qapıya çatdırır və yıxılır. Cəmi 2 dəqiqə sonra polis hadisə yerinə gəlir və Chapman-ı həbs edir. Lennonu xəstəxanaya çatdırırlar. Bütün müdaxilələrə rəğmən onun həyatını xilas etmək mümkün olur. 2 saat sonra həkim onun öldüyünü elan edir. Bütün tibbi heyət qapının ağzında hıçqıraraq ağlayır. Xəbər çox böyük sürətlə yayılır. Sevənləri elə gecə ilə onun evinin qarşısına toplaşırlar, şam yandırırlar, mahnılarını ifa edirlər. Dekabrın 10-da Lennonu öz vəsiyyətinə uyğun olaraq kremasiya edirlər. Daha 4 gün sonra isə bütün dünyada milyonlarla insan onun xanımı Yoko-nun, Lennonun xatirəsini yad etmək üçün 10 dəqiqəli sükut etmək çağırışına dəstək verir. 225 mindən artıq insan Nyu-Yorkun mərkəzi parkında toplaşır və 10 dəqiqə boyunca susur. Bütün radiostansiyalar yayımını dayandırır. Dekabrın 9-unda Lennonun qatili Chapman-ə güllə keçirməz jilet geyindirərək Nyu-York şəhər məhkəməsinin binasına gətirirlər. Proses başlanır. Məhkəmənin gedişində Chapman ilkin ifadəsindən imtina etsə də, onun qətli məqsədli şəkildə törətdiyi sübuta yetirilir və ömürlük azadlıqdan məhrum edilir. Lennonun ölümündən keçən illər ərzində bu qətlin səbəblərini araşdırmağa çalışanlar çox olub. Demək olar ki, bütün məşhur adamların qətlində olduğu kimi, Lennonun da ölümünün arxasında sui-qəst fərziyələri ortaya çıxır. Chapman isə sadəcə alət kimi göstərilir. Doğrudur, istintak zamanı ona kənardan kiminsə yardım etməsi barədə heç bir sübut tapılmır. Lennonun ölümündən 40 ildən artıq keçməsinə baxmayaraq, Chapman hələ də həbsxanadadır. 2000-ci ildə məhkum olunduqdan 20 il sonra Mark David Chapman azadlığa çıxmaq üçün müraciət etmək hüququ qazanır.
Elə o vaxtdan o dəfələrlə belə müraciətlər yazsa da, hər dəfəsində rədd cavabı alır. Sonuncu dəfə Chapman 2022-ci ildə əf olunması üçün müraciət edib. Məhkəmə ekspertizası onun həbsxanada qalmasını daha uyğun hesab edir. Lennonun xanımı Yoko Ono da qatilin azadlığa çıxmasına dəfələrlə etiraz edib. Bəzən qatillər də öldürdükləri adam qədər məşhur olurlar. Georgia ştatından olan, öz yaşıtlarından heç nə ilə fərqlənməyən Mark David Chapman kimi. O, 20-ci əsrin tarixinə ən istedadlı musiqiçilərdən birini öldürməklə, onun qatili kimi düşdü. Məşhur olmaq istəyirdi, oldu. Amma əsas məsələ məşhur olmaq deyil. Bu məşhurluğu ölənə qədər saxlamaqdır. John Lennon kimi. Ölümündən 40 ildən artıq keçməsinə baxmayaraq, bugün də onu sevərək yad edirlər, mahnılarını oxuyurlar. Dünyanın bir çox ölkələrində onun şərəfinə memorial ucaldılıb. Gənclər də onun mahnılarını oxuyurlar, onun şəkilləri olan köynəklər giyirlər, onun aksesuarlarını taxırlar. Bu isə onun musiqi irsinin, miras qoyub getdiyi musiqinin sərhədləri və nəsilləri çoxdan aşdığını göstərir.